Salam əziz izləyicilər, əziz qardaşlar, xoş gördük hər birinizi. Əziz qardaşlar, bugün aprel ayının 4-ü, 2024-cü il. Beyləqan mal bazarından hər birinizi salamlayıram. Hörmətli qardaşlar, kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın, zəhmət olmasa. Baxdığınız üçün hər birinizə ilk öncədən təşəkkür edirəm. Videoları bəyənin, əziz qardaşlar, əziz izləyicilər. Videolara çox az baxış gəlir, zəhmət olmasa videoları bəyənin. Sizlər üçün malların qiymətlərini soruşacağıq bir-bir. Zəhmət olmasa. Baba, qiymətlərini deyək zəhmət olmasa. Neçədir? 23-ə. 23-ə. Erkək balayına. Erkək balayına. Bu? Birinci qarına. Birinci qarına. Süd nə qədər olur baba? İndi bu saat 3-4 litr. 3-4 litr, cavan malıdır da. Ha, birinci qarına. Birinci qarına. Kürəyindir bu. Bəs bu inək neçəyə? Veysel, bunu ne? 13-50-yə. Hobisi? Hobisi boğazdır baba. Hobisi boğazdır. Hobisi, hə, boğazdır. O neçəyə? Hobisi satılıb. Satılıb. Xeyirli uğurlu olsun. Allah pazarınızı versin. Nömrə qeyd edirsiniz mi Allah üçün? Nömrə qeyd edirsən. Sağ olun, sağ olun, var olun. Bərəkətli olsun qardaş. Neçədir bu malın qiyməti? 2000-ə. Neçəndi baladır? 3-cü. 3-cü bala. Çit də balası. Hə, çit. Süd nə qədər olur? Süd hərsəbisi 7 litr. 7 litr. Əlaqə nömrəsini qeyd elə. Əlaqə nömrəsi 051-315-3207. Allah bazarımı versin. Sağ olun. Əziz qardaşlar, belə bir nəyə var? Qardaş 3500-ə deyir, erkək balalı. 15 litr südə. Baba, dördüncü qarı. Bərəkətli olsun qardaş. Sağ ol, var ol. Allah canınızı sağ olasın. Neçədir danalarımızın qiymətləri? Yox, qıraqda var, qıraqda. 2500-ə. Bu ortadaşı? Ortadaşı da heyli. Hələ bu, sarı? Sarı 16 yadır. 16 yadır. Hobisi qara? 2000-ə. 2000-ə. Baba, bunlar nə qədərlər olar? Bunların 200-ə yaxın. 200-ə yaxın. 192. 192. Bərəkətli olsun qardaş. Allah canını sağ eləsin. Neçəyədir bu danalarımızın qiymətləri? Bu ala var. 19,5. Bu yekə dana neçəyədir? Yekə dana 32. 32-yə. Düşər TikTok-a zəncə. TikTok-u partlada bilərik də bunu. Və bu ala? Ola da 28. 28-ə. Nə qədər tolar alanın? Bu alan olan arıza bilir. 230. Və bu yekən nə qədər olar? 250-60. Bunun nə qədər qardaş? Bu da gələr 160 gələr də nə? Hə, 160 gələr. 160 gələr. Allah bazarınızı versin. Əziz qardaşlar, bu belə bir şaron danadır. Qardaş qeyd edir ki, çəki ilə satmışam. İndi bazardan sonra gedəcək qapana. Nə qədər gəlsə, o qədər də pulun altı ilə 6 manatdan pulun hesablayıb alacaq. Xeyirli olsun. Xeyirli olsun qardaş, xeyirli olsun. Alana da, satana da. Var. İnşallah olsun, süper mal. Baba, neçə yaş olar? Alan neçə? 2 yaşı aprelin 8-i tamam olacaq. Onu özəllərimiz gündə 3 dənə yem vermiş olacaq. Allah canını sağ eləsin. Əziz qardaşlar, əziz izləyicilər. O belə dişi danalar satılır 950 ilə. Əziz qardaşlar, əziz izləyicilər. Bu belə erkək danalar satılır
3 tanesin sahibi 6800'e deyir. Salam kardeş, bereketli olsun. Neçədir bu danaların qiyməti? Danalar 12.5-dan. 12.5. Nə qədər ətlər gələ bu? Qara nə qədər olur? 95. Bu ala? Ala 120. 120. Bunlar neçədir kardeş? Deyə bunlar. 2 dənə var arxada. Hə. 820-yə birisi deyir. 800-ə. Ne sen ətin qiymət düşüb? Qalxıb. Ətin qiymət düşüb. Mən mal baxadı, alsan sərf edəm. 12 manata kəsilsə pul çıxar. Yaxşı olar inşallah. Mən 1200 manatdır. Ana deyir, gəl 12 manata kəsilsə pul. Ya bazarda 12 manata yuxarıdır. Kəsmək sərf eləmir də. Əziz qardaşlar, əziz izləyicilər. O belə dişi düyələr var. Qardaş 17.50 ilə deyir. Üst-üstə 150 kilo da ətləri olar deyir. Əziz qardaşlar, əziz izləyicilər. O belə danalar var. Qardaş 2800-ə bunu deyir. 2600-ə bunu. 2800 odur, 2600-ə budur. Neçəyədir o baba, o neçəyədir? Yığışdırır. Əziz qardaşlar, bu belə danalar var. Qardaş 1150 manatdan deyir. O aşağı olar yəqin. Bunun qiyməti 1000 manat. 1000 manat. Bunun qiyməti 1000 manat. Bərəkətli olsun qardaş. Allah canınızı sağ eləsin. Neçəyədir bu düyənin qiyməti? Düyən 17-yə deyir. 17-yə. Nə qədət olar? 135, 140. 135, 140. Bu simentallar neçəyə? Onlar da 38-lə deyirik. Bax, bu nə qədət olar? Buna 290, 300. 290, 300-ü döyərlər, belə deyək. 36 verilər verilər. Bax, bunu neçəyə deyirsiniz? Onu da 37-yə. 37-yə. Bunu nə qədət olar? 260-270. Kaka neçəyə dedin bunu? 35-ə. Nə qədər olar? 300. Nəsə mənalı bax. Əziz qardaşlar, bu belə bir mal var. Qardaş 33-ə deyir. 570 kilo dirsəkçisi var qardaş deyir. Mən deyir, malı çəkmişəm, 570 kilo dirsəkçisi var. El gün də çək. Sağ ol qaqa, Allah köməyin olsun. Sağ ol, Allah köməyin olsun. Sağ ol baş oğlum, sağ ol. Danadan o yaxşı. Salam əzizləyicilər, xoş gördünüz daha hər birinizi. Əzizləyicilər, kanalımıza abunə olun, videolarımızı bəyənməyi unutmayın. Zəhmət olmasa, baxdığınız üçün hər bir izləyicilər üçün sizdən təşəkkür edirəm. Allah razı olsun, minnətdar. Əziz qardaşlar, bu belə düyələr var. Qardaş 12.50-yə dedin də bunlar. Sığır 12.50-yə. Bu qara? 16.50. Bu? 12.50-yə bu cütlər. Ədən gəl. Və bu neçəyə qardaş? 12.50-yə. Bu ala neçəyə? 16.50 ilə də bunlar. Bunlar da 16.50 ilə. Bunlar nə qədət olar? 135. 130-135. Əziz qardaşlar, bu belə danalar var. Qardaş 950 ilə deyil üst-üstə. Bunlar neçə verir?
Nömrəni qeyd elə qardaş. 050 447 0407. Kim almaq istəsə əlaqə saxlaya bilər. Bərəkətli olsun baba. Neçəyə? 980 manat. Bərəkətli olsun baba. Bunlar neçəyə? 950. Baba bunlar neçəyə? Baba bunlar neçəyə? Neçəyədir bunlar? Neçəyə? Cəmi 950. Kongresin aşağı yerdə var. Bunlar neçə? Bunlar 850, 980. Baba bunlar? 800 manat. Baba bərəkətli olsun. Neçəyədir bunlar? 16.50. Cütü də? Cütü 16.50. Bərəkətli olsun. Neçəyədir bunlar? 950 ilə. Bunlar neçəyə baba? 950 ilə. Ofisi 950. Yekəli balaca. Nömrə qeyd eləyək. 050 ilə 050. Bərəkət dost. Neçəyədir onların qiymətləri? 11.30 ilə. 11.30. 11.30 ilə. Əziz qardaş. Bir dənə deyim, qıraqdakı 2050 manat bunlar üstə verəyim 17.80. 17.80-dən üst-üst. Saxlanca gedən mallar da düz deyil qardaş. Bir dənə qıraqdakından başqa. 17.80-dən dedim. Nömrəmizi də qeyd edək. 050 565 5063. Ağzəbədi rayonu Xocavənd kəndi. Bazardan sonra kim almaq istəsə gedib qapısından da götürə bilər. Qapıda da nə qədər istəsəz var, əziz qardaşlar. Bir dənə bunu qardaş 2000-ə deyir. Əziz qardaşlar, bu belə bir erkək dənə var. Qardaş qeyd edir ki, qutaranı 34-dür. 3400 manat. Nə qədər qoyarlar bana? 280 olsun. Allah canınızı sağ eləsin. Neçəyə danalarımızın qiymətləri? 900 manat. Alan olsa aşağı yerlər var. Alan olsa 850. Baba bunlar neçəyə? 770 nə? Alan olsa aşağı yer var. 730-dan 2 dənələr. Bu neçəyə? 770. Nömrə qeyd eləyək. Barter deyilsə. Nömrə qeyd eləyirsə. Yoxsa yox. Bərəkətli olsun qardaş. Allah canını sağ eləsin. Neçəyədir mallarımızın qiymətləri? 18.5-dən. Saxlamağa gedir də bunlar. Saxlanca gedən mallar. Belə diri çəkilər nə qədər olar təxminən? 130 120 Buyurun baxın əziz qardaşlar. 7 baş mal. Neçə? Əgər varsa. Hə, çəkə.
Ne? Olmaz bu hesabı. Evet, her şey. Ama bu ne siyah değil? 12 yedir. 11 yarım. Alsam derece. Ne bilirsin? 16 Baba nömremizi kayıt edeyim. 050. 782. 782. 1292. 1292. Az kardeşler, bu böyle danalar var kardeş. 700 manattan değil. Saklanca giden mallar. Bereketli olsun kardeş. Nesi değilsin bunu? Nesi aylıktı? Aylığını bilmiyorum, almışım. 870'e değilik. Al çöreği ne satsın? Evet, çöreği. Allah razı olsun, Allah canını sağ olasın. Teşekkür ederim kardeşim. Bereketli olsun kaka. Yerin yakışı değil mi? Neyse yedin mi malların kıymeti? 22 erkek tane. 14'e budur. 14'e budur. 52. 12 yarımında bu ikisi. 12 yarımında bu ikisi. Teşekkür kardeş. Var o. Teşekkür ederim. Salam kardeş. Bereketli olsun. Bunlar saklanca yedin mallar. Neçiye kıymetleri? 17.50 ile. 3'ü? 4'ü de. Bu da 17.50 ile bu da. Bunlar neçiye? Bu 1000 maat. 1000 maat. Dişi de bunlar. Bu neçiye? 1050 maat. Kara neçiye? 1400 maat. Bu kestirik değil mi? Ne kadar tolar? Ne kadar? 120 olur. Sen kola şüksen mümkün değil. Az kardeşler, bu böyle bir şarondanı var. 3000'e değilir, 350 kilo da et. Olar bunun 2 yaşı, yoksa olmaz. Yok yok. Olmaz. 1 yaşın tamamı. 1 yaşın tamamı, maşallah olsun. Ves yıkacak da elinden böyle. Aa. Saklayan olsa yıkar. Bu akulak ne içeri? 2500'e de akulak. Bunun etini bilirse ne kadar olur? 190 kiloda bunun eti var. Kimin 500'e? Salam kardeş. Salam salam. Teşekkürler. Az kardeşler, bu böyle dana var. 4000 manata değildir. 330 kilo eti var. Süper dana. Süper. Ha. Ha, değil mi? Ha. Alo, göre çıkarttın. Maşallah olsun. Süper mal. Neçe yaş olar bu? 2 yaş. 2 yaş. Yavaş. 2 yaş tamam. 2 yaş tamam. Neçeye sattın? Sattı. Hayırlı olsun. Teraziyle. Neçeye versen terazi? 6 manattan diri çeksin. 6 manattan diri. Hayırlı olsun baba. Evet, Allah canını sağ olasın. Aziz kardeşler, aziz izleyiciler. Burada da videonu yekunlaştırıram. Baktığınız için her birinize teşekkür ederim. Gelen videolarda görüşmek üzere. Sağ olun, var olun.